Bu əməliyyat olmasaydı, agressora biz lazımı zərbələr endirməsəydik, onların dərsini verməsəydik, qaçardı mı indi bu Moskvaya danışıqlar aparmaq üçün? Əgər Moskva danışıqlarından sonra yenə də saxtakarlıq edəcəklərsə, özləri peşman olacaq. Ermənistana axırıncı şans verir. Объявляется о прекращении огня с 12 часов 0 минут 10 октября 2020 года. Начинаются субстантивные переговоры между Арменией и Азербайджаном, а также подтверждается неизменность формата переговоров. Ateşkəs deyib, pis arvadlar kimi durub daldan adama şey atır. Güya bizi qaçırmaq istəyir. Ateşkəs rejimi tətbiq olunandan sonra demək olar ki, dərhal Ermənistan öz çirkin əməllərini davam etdirmişdir. Gecə saatlarında sivillərə qarşı dəhşətli cinayət törədilmişdir. Gəncə şəhəri bombardman ateşinə tutulmuşdur və bunun nəticəsində sivil vətəndaşlar, mülki şəxslər həlak olmuş və yaralanmış. Axırıncı yolda adlar. Burada qumanistik bir şey yoxdur. Bunlar vəhşidirlər, faşistdirlər. Biz bu gəncəni heç vaxt buraxıb, nəinki gəncəni, heç Azərbaycanı buraxıb heç ara gedən deyilik. Öz torpağımızdır, öz torpağımızda da yaşayacaq. Qoç çatmasın erməni. Biz ara qaçırıq, biz qaçarsızda deyilik. Biz qabağa gedərik ki, biz dala qaçarsızda deyilik. Oyundan sonrasını gözlüsün və görsün nə olacaq.